Salamlayırıq o insanları, hansı ki riyaziyyatı sevir, öyrədir, öyrənir. Gəlin bu gecəyə yenilik qatmaq üçün riyaziyyat fənninin necə digər fənlərlə əlaqəsi olduğunu göstərək. İndi isə tədbirimiz başlayır. Bütün dərslər riyaziyyat dərsi orasıdır. Uşaqlar, görün sizə onun nədir? Ay uşaqlar, riyaziyyat fənni kimi maraqlı fən var. Riyaziyyat bütün elmlərin şahıdır. Əşim, nə yaxşıdır, mənim heç xoşuma da gəlmir. Sən nə deyirsən, sən də bizim Ömər kimi riyaziyyat deyir, sevmirsən? Bir dəqiqə durun, ay uşaqlar. Mən sizə deyim ki, riyaziyyat Yunan dilində mən bilirəm və ya elm öyrənirəm mənalarına gəlir.
Riyaziyyat bütün insanlıq tarixinin ən qədim elmlərindən biridir. Riyaziyyat bütün elmlərin açarıdır. İlk riyaziyyatçı alim Yunanlı Hipatiya olmuşdu. O 4-cü, 5-ci əsrlərdə yaşamışdı. İslam tarixində ilk riyaziyyat 750-ci ildə Abbasilərin hakimiyyəti dövründə yaranmağa başlamışdır. Muhammed ibn Musa Əl-Xarəzmi İslam tarixində ilk riyaziyyatçılardandır. Ömər Xəyyam isə ikinci riyaziyyatçıdır. O, bir günəş ilinin uzunluğunu hesablamışdır. Sənin dediyin kimidir, riyaziyyatın da gəl fənlərlə alaqası var. O olmasa məncə müəyyən hesablamalar aparmaq olmaz. Uşaqlar, bugün riyaziyyatdan gözəl dərsimiz olasıdır. Mən sizə suallar verəsəyəm, hər sual bilənə gözəl bir-birindən dəyərli hədiyələr verəsəyəm. Sualları başlayıram, bilən gəlir. Uşaqlar, gördüyünüz bu evin yönü mənim tərəfədir. Kim bu evin yönünü əks istiqamətə çevirirlər? Uşaqlar, ikinci sualınız. Uşaqlar, gördüyünüz şəkildə 8 dənə nöqtə var və buna elə cədvəl çəkməlisiniz ki, 8 dənə də dama düşsün. Kim bu cədvəl çəkiblər? Yoxdur, sən nədir?
Uşaqlar, gördüyünüz bu cədvəldə 9 dama var və 9 dənə bildiyiniz kimi rəqəm var. Hər damaya bir rəqəm düşməlidir və təkrar rəqəm istəməməlidir. Bir əksatım saldı, kim yazadır bunu? Üzərindən bir dəfə getməklə və əlini çəkmədən çəkdim. Kim burasını çəkə bilər? Gəl. Uşaqlar, 5-ci sual şifa edir. 9-cu möcüzəsini kimdən aça bilər? Hər hansı bir ədədi 9-a vursaq, alınan ədədin içərisindəki rəqəmləri toplasaq, alınan ədəd 9 olar. Gözəlim. Uşaqlar, gördüyünüz şəkildə 3 dənə şam var. Bu şamlardan birini söndürsək yerdə neçə şam qalar? Bir dənə. Uşaqlar, 7-ci sualımız isə? Buyurun. Salam, bildiyiniz kimi mən Təhsil Nazirliyindən yoxlama üzrə gəlmişəm. Mən də Şəkil rayonunda olan məktəbləri yoxlamağı əmr etdilər. Mən də bir rayonda olan bütün məktəbləri yoxladım və son olaraq 10 nömrəli məktəbə daxil oldum. Bu məktəbdə də gəzdim və son olaraq bu sinifə gəldim. Açıq dəsə tanışsaq, yəni ki, bu siniflərdən heç də pis nəticə almadım. İndi isə son olaraq bu sinifə daxil oldum. İndi bu sinifdə nə tədris olunur? Təhsil Nazirliyinin bizə bildirdiyinə görə qrup sistemi ilə və qrup sistemi ilə keçilməlidir. Biz də uşaqları qrup sistemi ilə dərs keçirik və qrupda hər kəsin mənimsəməsi üçün onları gördüyünüz üçün məntiq sualları, işçi vərəqləri tərtib edirik. Və sizin kitabda məlumat verdiyiniz kimi formativ qiymətlər yazırıq. Yəqin ki, bildiyiniz kimi jurnala da yalnız summativ qiymətləri yazılır, bilirsiniz yəqin ki. Bəli, bunun yoxu biləsiniz. Yaxşıdır, jurnalın vəziyyəti yaxşıdır. Uşaqlara məntiqli sual verirsiniz. Bəli, istəyirsə bir sualı siz yaza bilərsiniz. Uşaqlar, sizə sadə bir sual verəcəm. Riyaziyyat sözündə olan hərflərinin sayının kubunu kim tapa bilər? Adın nədir? Vali. Buyur, Vali.
Düzdür, vali. Mən də sənə bir kiçik hədiyəm olacaq. Təbii ki, müəllim, bu uşaq özü də 4 oğlan uşaqlarındır. Səviyyəsi. Müəllim, mənə orada tapşırmışlar ki, təhsil nazirindən. Məktəblərin içində ən gözəl məktəbə bir hədiyyə təqdim etməliyəm. Mən də Şəkil rayonunda olan bütün məktəbləri gəzdim. Və bu məktəblər içində ən gözəl məktəbi, ən nümunəvi məktəbi, 10 nömrəli məktəb seçdim. Nəyə görə? Çünki bu məktəbdə hər şey yerli yerindədir. Jurnaldan tutmuş məktəbli formasına kimi. Bu məktəb bütün məktəblərə örnək olduğu üçün mən bu məktəbə bir hədiyyə təqdim eləmək istəyirəm. Mən bu diplomu 10 nömrəli məktəbin birinci yerə çıxdığımə görə təqdim edirəm. Davamlı arzulayım. Sağ olun, təşəkkür edirik. Andıydın ustadın, dostun yoldaşın. Bunun üçün bu adı taşıyanların önündə hörmətlə əyilir başım. İndi isə riyaziyyat və ədəbiyyatın əlaqəsinə baxaq. Dünya ədəbiyyatında məlumdur ki, böyük yazıçılar, şairlər, həm də digər elm sahələrində çalışmış, onları sevmiş və onlar haqqında müxtəlif fikirlər söyləmişlər. Məsələn, insan kəşflərinin heç biri riyazi şəkildə təsdiqlənmir. Əgər o riyazi şəkildə təsdiqlənirsə, buna aid bir çox aforizm də vardır. Ağıllı düşmən ağılsız dostdan yaxşıdır. Əllər çox olanda yük yüngülləşər. Cəsarətin ölçüsü ölmək deyil, yaşamaqdır. Söz dərman kimidir. Azı xeyirli, çoxu xeyirli, zərərlidir. Nə
yaxşı bir müharibə var, nə də pis bir sür. Hər güldə dükkan olar, ancaq hər dükkanda gül olmaz. Bölüşdüyün bir sevinç iki qat artar, bölüşdüyün bir kədər yarı-yarı yazılar. Hər bulut fırtına doğurmaz. Riyaziyyat fənni öz daxilində idrak əsaslanan bir elmdir. Onun özlü yaradıcılıq formasını tapırsa, bədii ədəbiyyat isə insanların taleyinə əməllərini söz vasitəsilə əks etdirir. Bunu oxçular bildirir. Ədəbiyyatda məlumdur ki, məcan növlərindən biri təşbihdir, bənzətmədir. Yazıcı bəzən təsvir etdiyi bir əşyanı, hadisəni başqa bir əşyaya və ya hadisəyə bənzədir. Odur ki, riyaziyyatda müəllim hər bir riyazi termini həndəsi qulları başqa bir riyazi terminə və həndəsi qullara çevirmək, bənzətmək istəyir. Əzizim əmdə səni, öyrən sən əmdə səni. Bil ki, çətinə düşsən, qurtarar dardan səni. Əzizim böyük olmaz, kiçikdən böyük olmaz. İqrik, iqsin qiyməti, vahiddən böyük olmaz. Thank you.
Səfillər romanında da ədədlərdən istifadə olunmuşdur. Mən özüm də belə bir nağıl yazmışam. Adını da 6 və 9 qoymuşam. Bir şəhərdə iki dost yaşayırdı. Bu dostlar heç vaxtı küsülüb dostluqlarını pozmazmışlar. Amma bir gün onların dostluğuna son qoyuldu. Onlardan biri şəhərin canı, digəri isə şəhərin şimal hissəsinə yaxınlarını görməyə getdilər. Bir müddətdən sonra bu dostlar meşədən aslaşdılar. Və yenə də bu dostlardan biri meşənin şimal, digəri isə meşənin canıb hissəsində dayanmışdı. Yerdəki daşın üstündə isə bir rəqəm yazılmışdı. Dostlardan biri üçün bu rəqəm 6, digəri üçün isə bu rəqəm 9 idi. Dostlardan biri dedi, bu rəqəm 6-dır. Digəri isə dedi, yox, bu rəqəm dostluqdur. Belə mübahisə başladı və dostlar dostluqlarını bozaraq ayrı-ayrı ölkələrə getdilər. Bir ildən sonra bu dostlar bir şeylə rastlaşdılar. 6-nı başı şahı çevirdikdə 9, 9-u başı şahı çevirdikdə isə 6 aldı. Bunu görəm... Rəqəm anlayışı inkişə vəkildə toplama üstündə daha böyük rəqəmlər alınırdı. Məsələn, 2 ilə 1 toplanaraq 3, 3 ilə 1 toplanaraq 4, 4 ilə 5 toplanaraq 9 kimi rəqəmlər alınırdı. Buna Avstraliya qəbilələrindən məsələlər. Murray qəbiləsi 1 Elia, 2 Percival, 4 Percival Percival. Kamilaroy qəbiləsi 1 Ma, 2 Bulan, 3 Kulubia, 4 Bulan Bulan, 5 Bulan Kulubia. Sənət və ticarətin inkişafı rəqəmlərin dəqiqləşməsinə kömək edirdi. Rəqəmlər iki əlin barmaqları vasitəsilə göstərilirdi. Beləliklə, say sistemləri yarandı. Amerika hinduları 3-7-lik say sistemindən inkişaf istifadə etmişdilər. 20-lik say sistemindən isə Meksikada Maya qəbiləsi, Avropada isə qeydlər istifadə edirdilər. Onlar rəqəmləri hesablamaq üçün rəqəmləri hissələri bölürdülər. Saymaq üçün isə üstü düyünlüyübdən və taxta üzərindəki düymələrdən istifadə edirdilər. Daş dövrünə aid qədim hesablama çubuğu 1937-ci ildə Vestonikada tapılmışdır. Beləliklə, qədim rəziyyət meydana çıxırdı. Bəzən 14, 13 rəqəl 4 və yaxud da 15 çıxbiri kimi göstərilirdi. Ancaq 20, 13 rəqəl 10 deyil, 2 vuran kimi göstərilirdi. Beləliklə, vurma daha ortaya çıxdı. Vurmanın ardınca bölmə yaranırdı. Şimali Amerikada isə kəsirlərin yaranması getdikdə sürətlənirdi. Thank you.
arxasına baxın. Biologiyada qızıl qayda var. Hansı ki qoyunların boynuzu tutu quşunun dimdiyi riyaziyyat riyazi forma kimi özünü göstərir. Hörümçəklər öz torlarını həmişə riyazi formada qururlar. Bir çox viruslar həndəsə fiqurlarına oxşayırlar. İnsan ətraf aləmdəki əşyaları formalarına görə fərqləndirir. İnsanın hər hansı bir əşyanın formasına olan marağı həyati zərurətdən və ya həmin əşyanın formasının gözəlliyindən irəli gəlir. Formanın qurulması əsasında simmetriklik və qızıl nisbət gözlənilərsə, bu daha baxımlı və daha gözəl olur. Qızıl nisbət qızıl kəsin parçanın uzunluğunun elə bərabər olmayan iki hissəyə bölünməsidir ki, parçanın öz uzunluğunun kiçik hissənin uzunluğuna olan nisbəti eyni ilə böyük hissənin uzunluğu kiçik hissənin uzunluğuna olan nisbətinə bərabərdir. Bu nisbət təxminən 1:618 bərabərdir. Qızıl kəsim elə mükəmməl bir bölgüdür ki, bu bölgüyə təbiət, arxitektura, texnika, incisini də məşəhətdə rast gəlir. Elmə qızıl kəsim anlayışını qədim Yunan filozofu Pifagoron bizim eramızdan əvvəl 6-cı əsrdə gətirdiyi qəbul edilmişdir. İndi isə riyaziyyat və rus dilinin əlaqəsinə baxın. Нет, миром числа управляют, они в порядок наш приведят ум. И истину лишь математику познают, как Арсму, Эвклид, Паскал и Юнг. Еще жителям древнего Вавилона и египтянам было известно много задач, решения которых сводят к решению управления. Французский ученый Франсуа Вис в 16 век впервые ввел символические записи уравнения. Стал обозначать неизвестные величины буквами. Нет ничего важнее той науки, что люди математику зовут, что людям могут дать пустые звуки, писать стихи, но разве это труд? Нет ничего ужасных чисел скучных, каких-то формул, множество нулей. А слово нужное, оно ведь лечит душу и в трудный час нас делает сильней. Thank you.
İndi isə riyaziyyat və musiqinin əlaqəsinə baxaq. Hələ qədim zamanlarda riyaziyyat və musiqi bir-birlərinə çox yaxın idilər. Yunan alimi Pifaqor riyaziyyat və musiqi arasında əlaqəni öyrənmişdi. O səslər arasında intervalları öyrənmişdi. Ritm nədir? Musiqidə də ritm var. Bizi əhatə edən aləmdə çox ritmlər var. Məsələn, bizim ayaq səslərimiz, bizim nəfəs alıb verməyimiz. We want to show you mathematics can connect with our subjects. Biz size riyaziyatın diğer fenlerle nece alakalandığını göstermek isteriz. Our travel doesn't like other travel. It's different from other travels. Bizim seyahatimiz diğer bütün seyahatlerden farklıdır. It isn't as easy as it sounds. Bu səsləndiyi kimi asan deyil. We want to talk about time travel. Biz sizə zamanlı səyahət haqqında danışmak istəyirik. Time travel is the concept of movement between different points in space using a hypothetical machine. Zamanda səyahət müxtəlif nöqtələr arasında hipotik bir cihaz istifadə edərək səyahət etmək anlayışıdır. To travel to the future, we must build a train way around the world. Biz zamanda gələcəyə səyahət etmək üçün dünyanın ətrafında bir qatar yolu inşa etməliyik. The length of the train way must be 40,076 kilometers. Bu qatar yolunun uzunluğu 40,076 kilometr olmalıdır. The speed of our train has speed of light. Bizim qatarımızın sürəti işıq sürətinə yaxınlaşmalıdır. The light speed is 300,000 kilometers in a second. İşıq sürəti saniyədə 300,000 kilometrdir. But it's impossible to go as fast as light. Ancaq işıq sürətində getmək mümkün deyil. Our train speed is 2100,000 kilometers in a second. Bizim qatarımızın sürəti saniyədə 210,000 kilometr olmalıdır. It appears a good question. How do people still alive in 100 years? Əgər qatar dünya ətrafında dövr etdiyi zaman 100 il keçərsə, ortaya yaxşı bir sual çıxır. Bəs insanlar 100 il necə həyatda qalacaqlar? True, it passes 100 years to the outside, but inside the train, it only passes one week. Qatardan çöldə, normal həyatda 100 il keçməsinə baxmayaraq, qatarın içərisində bir həftə zaman keçir. Bəs bu qatar dünyanın çıxdığı nöqtədən necə dəfə keçir? Bunu tapmaq üçün əvvəlcə
riyazi hesaplamalar aparmalıyıq. 24-ü 60-a vuraraq bir gündə 1440 dəqiqə olduğunu, onu 60-a vuraraq bir gündə 86400 saniyə olduğunu tapırıq. Onu 365-ə vurduğumuzda o 31.536.000 saniyə alırıq. Bunu 100-ə vururuq və cavabımız 3.153.600.000 olur. Bunu da 7-yə vurduğumuzda qatarın dünya ətrafında neçə dəfə dövr etdiyini tapırıq. Deməli, qatar dünya ətrafında 22.075.200.000 dəfə dövr edir. Bu fikri ilk dəfə Albert Einstein irəli sürmüşdü. Yan-yana iki şəkil təsəvvür edin. Birinci şəkildə iki əkiz qardaş salamlaşır və hər ikisinin 20 yaşı var. Arxa fonda isə bir raket şəkli görünür. Birinci qardaş kosmosa qalxmaq üzrədir və digər qardaş ilə xüdafizləşir. İkinci şəkildə isə artıq qardaş kosmosdan qayıdıb və gördüyü görüntü qardaşını görəndə şok olur. O, kosmosda 10 il qocalmasına baxmayaraq, qardaşı dünyada 50 il qocalmışdı. Yəni, özünün 30, qardaşının isə 70 yaşı var idi. The life gives you a chance to travel the world. Həyat sənə dünyanın ətrafında dövr etmək üçün bir şans verir. The train takes to the future. The train takes you to the future. Go far away from here. Qatar səni gələcəyə aparır, çox uzaq gələcəyə. But you must think, you can't come back to the past. Ancaq sən fikirləşməlisən, sən keçmişə geri dönə bilməzsən. Can I ask you a question? Yes. When do we start to build the train? 2050. Oh, I forgot, we have a video to watch. Because of that, mathematics is the king of all the world. Ona boş yerə, riyaziyyata boş yerə elmlərin şahı demirlər. Seems so close, but yet so far. Reaching out towards the stars, try and try but I can't catch hold. There is a fire that burns inside me. Everywhere that I seem to go, I end up empty-handed. Yeah.
Demək olar ki, riyaziyyat fənni bütün fənlərlə əlaqədardır. İnformatikada alqoritmlə, kimya və fizikada düsturlar və məsələ həlli ilə əlaqədardır. Yəni, ümumiliklə bütün fənlərlə əlaqədardır. Zaferinden bahsediyorsun sen savaşla aşkı karıştırmışsın çık o karanlıktan siperinden sen bile düşman var saymışsın sen de haberlisle ben buna bayılırım kadının gücünü hafife alma erkeklik gururun vardır sanırım perişan olup zor durumda kalma. İstersen bana ukala ukala de, el üstümde tutulmazsam hep el kalırım prensesler gibiydim ben baba evinde özgürlüğüne gölgeyim hakaret sayarım. İstersen bana ukala ukala de, el üstümde müxtəlif tədbirlər, gecələr,
şehir müsabiqələri, başqa tədbirlər bir ənənə halına almışdı. Və bu tədbirlərin hər birinin keçirilməsi məktəbdə şagirdlərin gündən günə hər dərsində necə inkişaf etmələrini, onların sərbəst şəkildə hər hansı bir mövzu ətrafında öz fikirlərini ifadə etmələri və bu tədbirin ayrı-ayrı səhnə hissələrinin nümunəvi şəkildə göstərilməsi onu bir daha sübut edir ki, onlara düzgün təhsil və tədris verilir. Bu gün də məktəbimizin şagirdləri gözəl, mən deyərdim, səviyyəli bir tədbir hazırladılar. Bu tədbirdə riyaziyyat fənninin ayrı-ayrı fənlərlə inteqrasiya etməsi, ayrı-ayrı fənlərlə qarşılıqlı şəkildə tədris edilməsini əks etdirən nümunələr göstərildi. Və bu çox sevindirici haldır ki, bu tədbirdə məktəbimizin bütün şagirdləri və eyni zamanda Şəki mədrəsəsində təhsil alıb, həm də bizim məktəbimizdə təhsil alan şagirdlərinin çox nümunəvi burada göstərdikləri bu gecədə fəallıq bizi daha çox sevindirir. Və biz həmin gürültən çox sağ olun, gözəl tədbiriydi. Sağ olun. Məktəbimizin müdür müavini Bilur Mənməyə çağırırım. Üzr istəyirəm, bu şagirdlərimiz həyəcanlıdır. Mən ilk növbədə özüm danışmaqdan əvvəl təhsil şöbəsinin müdür müavini Elxan müəllimə vermək istəyirəm. Buyurun. Çox sağ olun. Oradan bugün çox maraqlı və məzmunlu bir tədbirin. Mən belə başa düşdüm ki, riyaziyyat və digər fənlərin sintezi olan belə bir gecənin belə bir ki, iştirakçı oldu. Siz bilirsiniz, oktyabr ayında Respublika Təhsil Naziri Cənab Mikayıl Cabbarov bu dərsin üçün fəaliyyət planı təsdiqləyib öz müvafiq əmri ilə. O fəaliyyət planında bütün bu cür tədbirlər öz əksini tapıb, elmi praktik konferanslar, dəyərli masalar, seminarlar, bilik yarışları, ayrı-ayrı fənlər üzrə şagirdlərin istedadını üzrə çıxartmaq üçün belə fən gecələri, olimpiyadalar, müsabiqələr və s. il ərzində Respublika məktəblərində keçiriləsdir. Və Şəki şəhərində də bu cür tədbirlər artıq başlanılıb, davamlı olaraq keçirilir. Onunla bir məktəbdə də bugün belə bir bilik yarışının, belə bir fən gecəsinin biz iştirakçı şahidi olduq. Doğrudan da məktəbin direktoru Abid Bəhəm söyləmişkən, tədbirə yaxşı məsuliyyətlə hazırlaşıb, şagirdlər də, müəllimlər də çox belə baxımlı bir tədbir idi. Həm riyaziyyat var idi, həm yeri gələndə musiqi nömrələri, başqa əyləncəli məqamlar. Yəni ki, göstərdi ki, bugün tədbir doğrudan da riyaziyyat fənni heç də quru elmdir. Bəzilərimizin zənnələdiyi kimi onu belə gecə şəklində göstərəndə o riyaziyyatın belə musiqiliyi, riyaziyyatda olan belə axar-baxarlıq da üzə çıxır. Bugünkü tədbirdə o baxımdan çox əhəmiyyətlidir. Bu tədbirin hazırlanmasında zəhmət olan bütün müəllimlərə, xüsusilə riyaziyyat müəllimi ilə müəllimiyə, məktəb rəhbərlərinə, hamı bir-bir adını çəkə bilmirəm, iştirak edən şagirdlərə çox gözəl çıxışlar elədilər. Təhsil şöbəsi adından da, öz adından da, burada mənlə gələn qonaqların adından da öz minnətdarlığımızı bildiririk, təşəkkür edirik. Belə arzu edirik ki, bu cür tədbirlər davamlı olsun. Yenə də belə gözəl tədbirlər olsun, iştirakçı olalım. Çox sağ olun, müşət üzrəmələ. Hamımızdan uğurlar var. Hörmətli müəllimlər, əziz tədbir iştirakçıları, biz bugün, bəli,
əvvəlki çıxışlarda da deyildi. Məktəbimizin riyaziyyat müəlliməsi Mustafa və Leyla müəllimənin riyaziyyat gecəsi tədbirinə yığışmışıq. Riyaziyyat bütün elmlərin açarıdır. İlk baxışdan çətin olmasına baxmayaraq, müəllimə bütün üsul və vasitələrdən istifadə etməklə, fən gecəsi keçirməklə şagirdlərə riyaziyyat fənnini sevdirə bilməsi tədbirə layiqdir. Ümidvaram ki, şəhər dövlət səviyyəli tədbirlərdə, şəhər məktəbləri arasında bizim məktəbimiz də öz dəsti xətti ilə seçilir və əminəm ki, bu gündən etibarən riyaziyyat gecəsi öz bu ənənəyə qoşularaq öz mühümünü quracaqdır. Leyla müəllimə, işlərinizdə uğurlar arzulayıram. Burada 5-ci, 6-cı, 7-ci, 8-ci və 9-cu sinifin şagirdləri iştirak etmişlər. Biologiya fənnindən Şəlalə müəllimənin adını çəkmək istəyirəm. İngilis dili müəlliməsi Xatirə müəllimənin adını çəkmək istəyirəm. Onlara da öz təşəkkürümü bildirirəm. Sizə də şagirdlər dərslərinizdə uğurlar və müvəffəqiyyətlər arzulayıram. İndi isə müqəddəs mədrəsəmizin müdür müavini, hörmətli Vüqar müəllimi bura dəvət edirəm. Çox hörmətli tələbələrimiz, çox hörmətli müəllimlərimiz, və çox hörmətli idarə heyətimiz, hər birinizi Allahın salamı ilə salamlayıram. Əvvəla, bizi belə bir məclisə, belə bir proqrama dəvət etdiyiniz üçün mədrəsəmiz adından sizə çox dərin təşəkkürümüzü bildiririk. Bugün həqiqətən də bu proqram üçün böyük əmək sərf olunmuşdur. Biz də öz adımızdan, mədrəsəmizin adından burada bizim balalarımıza, bizə amanət verilən, bizim gələcəyimiz olan evladlarımıza, əməyi olan bütün müəllimlərə, xüsusi olaraq riyaziyyat müəlliməmiz Leyla müəlliməyə öz dərin təşəkkürümü bildirirəm. Hər birinizin məlumatı var. Bizim mədrəsəmizə Azərbaycanın müxtəlif rayonlarından tələbələr gəlir və onların valideynləri hər zaman intizar içərisindədirlər. Hər zaman təhsilə önəm verməmizi bizdən xahiş edirlər. Bu gün biz artıq bu proqramı, bu tədbiri seyr etdikdən sonra biz artıq onlara əminliklə deyə bilərik ki, siz həqiqətən də sizin evladlarınız mədəsə heyəti tərəfindən düzgün məktəbə istiqamətləndirilmiş. Bunun üçün də mən hər birinizə dərin təşəkkür edirəm. Sağ olun, var olun və təbii ki, qəhrəmanlarımıza da təbrik edirəm. Gözəl ifalar burada göstərdilər, gözəl çıxışlar etdilər. Bir çox şeylər öyrəndik. İnşallah daha da gözəl, daha da davamlı olar. Hər birinizə uğurlar arzulayıram. Çox sağ olun. Və burada da tədbirimiz başa çatdı. Sizlərdən çox təşəkkür edirəm.